Bugün iki oğlunu vətən uğrunda qurban verən Nailə anamızın ad günüdür. Allah anamıza uzun ömür, can sağlığı versin. Allah qəhrəman balalarını ruhunu şad eləsin. Allah anamıza bol-bol səbir versin. Bugün ad günüdür Nailə ananın. Yusif Yasin deyib qəlbi yananın. Adından yazırıq qəhrəmanların. Ana doğum günün mübarək olsun. Təbrikə qoşulur Namiq qardaşım. Mənim ürək dostum, mənim sirdaşım. Arzumdur qeyd edək 90-100 yaşın. Ana doğum günün mübarək olsun. Qürbət Laçınlıyam, budur diləyim. Ulu Tanrım olsun sənin köməyin. Ay şəhid sevərlər, siz də diləyin. Ana doğum günün mübarək olsun. Allah anamıza uzun ömür, can sağlığı versin. Allah qəhrəman balalarını ruhunu şad eləsin. Anamıza bol-bol səbir versin. Amin.